Bərk mənşə tullantılarının yığılması, daşınması və çeşidlənməsini müasir səviyyədə təşkili ilə bağlı həyata keçirilən layihə icra olunur. Pilot layihə kimi Nərimanov rayonunda start verilən prosesə ötən il mərhələli şəkildə daha 3 paytaxt rayonu da qoşulub. Layihənin tətbiqinə hazırlıqla bağlı Nizami, Nəsimi və Yasamal rayonlarında 1226 konteyner meydançası yaradılıb. Meydançalara 2 rəngdə müasir konteynerlər qoyulub. Eyni zamanda geniş maarifləndirici işlər aparılıb. Yasamal rayonu ərazisində layihənin tətbiqinin ilk günlərində çeşidlənən tullantının həcmi 6-8 ton olub. Sonradan isə tədricən 11 ton təşkil edib. Hazırda bu rəqəm gündəlik təqribən 20-25 tondur. Ölkə başçısının ayırdığı vəsait hesabına Bakı şəhər mənzil kommunal müəssisəsinə 57 ədəd müasir tipli avtonəqliyyat vasitələri və mexanizmləri alınmışdır. Və bu da əhaliyə göstərilən xidməti daha da səviyyəsini daha da yaxşılaşdırır. Və bu ildə yeni texnikaların alınması nəzərdə tutulur.